musiqi kollektivi olaraq Şinabət kəndindəyik. Təbiəti o qədər gözəldir ki, baxmayaraq ki, yollar bizə biraz əzab verdi, çətinlik olsa da bu gözəlliyi gördük, çətinlikləri belə unutduq. Çünki yollarımız ümidlə addımlamaq, ümidlə getmək isə Ümid kanalı, Ümid televiziyası. Deməli, orada hər zaman getdiyimiz məqsədə çatırıq. Və bugün bu kəndin bir sakini ilə, Şinabət kəndinin sakini ilə görüşürük. Özü indi öz haqqında məlumat verəcək. Və biz bildik ki, burada bir, bax, bu kəndin yetirmələri Azərbaycanda çox tanınmış peşə sahibləridir. Bu kənd çox savadlı, yəni ziyalı bir nəsil yetişdirir. Baxmayaraq ki, dağın yüksəklikdə yerləşir. Çətinliklərə baxmayaraq, bu kəndin sakinlərin çoxu ziyalıdır, çox ali təhsillidir. Və burada yaşayan, yaradan şeirləri ilə hər zaman diqqət mərkəzində olan və bizə müraciət edən bir gənclə sizi tanış edəcəm. Buyursun, indi özü Ümid televiziyasında öz haqqında söyləsin. Salam, hər vaxtınız xeyir olsun. Mən də sizi, mənə görə öz efirinizdə vaxt ayırdığınıza görə sizə təşəkkürümü bildirirəm. Belə özüm haqqında məlumata da qaldıqda, mən Məmiyevcan Rövşənoğlu, 2004-cü ildə Lerik rayonu Şinəbən kəndində anadan olmuşam. 2010-cu ildə Nemət Maşiyev adına Şinəbən kəndi Ümumi Orta Məktəbinin 1-ci sinifinə qəbul olmuşam. Hal-hazırda 9-cu sinif şagirdiyəm. Qeyd edək ki, keçən il, yəni 2018-2017-ci ildə qonşu media qurumu keçirdiyi şairlər arası layihədə 12 min şairdən birinciliyi tutaraq ilin şairi mükafatı ilə təltif edilmişəm. Biz də Ümid TV kollektiv adından təbrik edirik. O şeirlərdən bax birini bu təbiətin qoynunda desən, səni izləyənlər üçün, bax, indi buradan bizim milyonlarla xalqımız izləyir, ölkədən qıraqlarda bizi izləyirlər. Bir gözəl bir şeir deyərdiniz, bax, təbiətin qoynunda. Könlünə dincəlmək düşübsə əgər, könlünə dincəlmək düşübsə əgər, yolunu lerikdən salmasan olmaz. Çeşmə bulaqların suyun içməsən, təmiz dağ havasını almasan olmaz. Talış dağlarını gəzib seyr eləm, talış dağlarını gəzib seyr eləm, fikir ver təravət çatan tərgülə, belə istirahat düşübsə ələ orandın suyundan dadmasan olmaz. Lerik bizim ürəyimiz, gözümüz, lerik bizim ürəyimiz, gözümüz, əzəl gündən doğru olub sözümüz. Tarixlərdən ax çıxıbdır üzümüz, lerikin dağlarını gəzməsən olmaz. Ziyalı insanlar yetirən diyar, ziyalı insanlar yetirən diyar, bizim Şinəbən kəndi də olub bəxtiyar, şəhid Nemət var, şəhid əfsər var, onların ruhunu anmasan olmaz. Talışlar vətənə sadiqdir, inan, döyüşə hazırdır talış hər zaman, Valih Müslümovdur milli qəhrəman, lerki yadına salmasan olmaz. Hər sözü söhbəti yerli yerində, hər sözü, söhbəti yerli yerində, seyidlər yaşayır cənub elində, oranda kəlutubə pirində ziyarət namazın qılmasan olmaz. Mən Elcanam, bu dağların oğluyam, varlığımda bu torpağa bağlıyam, ürəyimdə min bir yerdən dağlıyam, dünya dönsə mən kisəndən dönmərəm, şirin sözlü, qartal gözlü lerikim, ağ bulaqlı şəlalər lerikim, ağ bulaqlı şəlalər lerikim. Təşəkkürlərimi bildirəm Elcan, çox gözəl şeir dediniz.